Deməli, əziz qardaşlar, bu hidayət neyməti ki var bizim üzərimizdə, bu neymət Allah təbarəkə və təalə tərəfindən bizə verilən bir başa fəzilətdir. Bizə verilən bir başa fəzilətdir. Yəni, hidayət neymətini insana verən, insanı iman əhli edən, İslama yönəldən Allah təbarəkə və təalədir və burada heç kimin payı yoxdur. Və insan özü istəsə hidayət oluna bilməz və heç kim insanı hidayət edə bilməz. Allah subhanəhu və təalə bu barədə buyurur, وَلَكِنَّ اللّٰهَ حَبَّبَ اِلَيْكُمُ الْا۪يمَانَ وَزَيَّنَهُ ف۪ي قُلُوبِكُمْ وَكَرَّهَ اِلَيْكُمُ الْكُفْرَ وَالْفُسُوقَ وَالْعَصْيَانَ Lakin Allah Teala sizə imanı sevdirdi. Sizin qəlbinizdə gözəlləşdirdi, imanı bəzədi və küfürü, əsiyəni, asiliyi, fasikliyi sizə pis göstərdi. Ulaikə humur raşidun, doğru yolda olanlar da bunlardır. Sonra Allah təbarəkə və təalə buyurur, fadlən minallahi və ni'mə. Bu, Allahdan sizə fəzilət və neymətdir. Yəni, sevdirən, imanı sevdirdi, küfürü pis görsətdi. Bunları hamısını edən Allahdır. Və ləkinnə Allaha həbbəbə. Allah sevdirdi və qəlbinizdə gözəlləşdirdi. Və sonra buyurur ki, fadlən minallah. Allahdan fəzilət və ni'mə. Yəni, sənni başqasının payı yoxdur, sənni heç bir şey yoxdur. Birbaşa Allah təbarəkə və təalənin lütfüdür. Digər bir ayədə وَمَا كُنَّ لِنَهْدَدِيَ لَوْلَا أَنْ هَدَانَ اللّٰهُ Biz hidayət oluna bilməzdik. Möminlər o vaxt deyirdilər ki, biz hidayət oluna bilməzdik əgər Allah bizi hidayət etməsəydi. Yəni, Allah bizi hidayət etməsəydi, biz hidayət oluna bilməzdik. Digər bir ayədə يَمُنُّونَ عَلَيْكَ أَنْ أَسْلَمُوا Onlar İslama daxil olduqlarına görə sənə minnət qoyurlar. Fikir verin. Onlar İslama girdiklərinə görə sənə minnət qoyurlar. Qul, lə təmunnu aleyyə isləməkum. De ki, İslama girdiyinizə görə mənə minnət qoymayın. Bəlilləhu yəmunnu aleykum ən hədəkum lil imən. Əksinə Allah Taala sizə iman verməklə minnət qoymuşdur. Yəni, əksinə Allah hidayət edib, imanı sizə verməklə o sizə minnət edir. Yəni, siz İslama gəldiyinizə görə minnət etməyin. Və bu hamısı onu göstərir ki, bu hidayət neyməti ki var üzərimizdə, birbaşa Allah təbarəkə və təalənin lütfüdür, fəzilətidir. Və o yönətməsəydi, o verməsəydi və biz heç birimiz hidayət oluna bilməzdik.